Bu şəkila baxın. Yuxarıda duran sizsiniz. Gəldiniz, öz hesabınıza qeydiyyatdan keçərək aktiv etdiniz və özünüz kimi iki aktiv nəfər gətirməyə məcbursunuz qazanmaq üçün. Və layihənin şərtidir bu. Bu şərtlərə əməl edən qazanacaq, etməyənlər qazana bilməyəcəklər. Çünki bu bir şəbəkə biznesidir və siz 5-ci səviyyədən qeydiyyatdan keçib aktiv olduqdan sonra iki nəfərinizi dəvət etdikdə 5-ci səviyyənin qazancını hesabınıza köçür və anında layihə sizi qaldırır 6-cı səviyyəyə. Eyni ilə sizi dəvət etdiyiniz insanlar da sizi təqib edir, sizin etdiyinizi edir və onlar da öz 2 nəfərlərini gətirən kimi avtomatik sizin ardınıza 6-cı səviyyəyə keçir və siz 6-cı səviyyəni qazanıb 7-ci səviyyəyə keçid edirsiniz. Beləliklə hər səviyyədə Artınızca gələn nəfərlərinizlə irəliləyirsiniz. Və bu nəfərlər sizin yanınıza gələn nəfərlər öz şəxsi nəfərləriniz olmayə də bilər. Nəfərlərinizin nəfərləri komandamızın hər hansı biri ola bilər ki, kim işləsə yenə də siz onlarla irəliyə gedə biləcəksiniz.